Bir neçə müddətdir ki, Amerika Birləşmiş Ştatlarında müalicə alan Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimovun vəziyyəti ağır olaraq qalır. Real açıqlama verən Nazirliyin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədova nazirin ailəsi və yaxınları ilə mütəmadi olaraq əlaqə saxlayaraq səhhəti ilə maraqlandığını bildirdi. Cənab nazirin vəziyyəti çox ağır olaraq qalır. Saat fərqini təbii ki nəzərə alsaq, dəqiq sizə heç nə deyə bilmirəm. Çünki mən onun ailəsi ilə əsasən saat fərqini nəzərə alaraq əlaqə yaradıram. Dünən axşam Bakıda axşam olanda, bilirsiniz ki, Amerikada səhərdir. Mən axşam saatlarında əlaqə yaradanda vəziyyətinin çox ağır olduğu mənə bildirildi. Təmadi olaraq çalışıram ki, cənab nazirin səhhəti ilə bağlı əlaqə yaradım, məlumat alım ki, siz media nümayəndələrini də məlumatlandırım. Sadəcə çox böyük bir xahişim var ki, əsası olmayan informasiyaları yaymasınlar. Çünki bu onun ailəsinə, bu onun yaxınlarına, bu onun doğmalarına da çox pis təsir edir. Yəni, bugünə məndə olan məlumata görə cənab nazirin vəziyyəti hələ də ağır olaraq qalır. Qeyd edək ki, səhhətində ciddi problemlər yaranan Azad Rəhimov müalicə olunmaq üçün yanvar ayında Birləşmiş Ştatlara yollanıb.